Ermənistan Avropa İttifaqının üzvlüyü ilə bağlı çoxdan cəhdlər göstərir. Amma məsələ ondan ibarətdir ki, Avropa İttifaqı Ermənistanı, ən azı Ermənistana, Gürcüstan və Ukrayna kimi münasibət bəsləyəcəkmi? Bugünə kimi gördüyümüz odur ki, bu münasibətlər bəslənməyib. Ən azı Ukraynada, Gürcüstanda, Moldovada, Ermənistanda Avropa İttifaqından bir neçə il öncə asosiativ sazir imzalamışdılar. Yəni bundan da, yəni sonra Gürcüstan, Ukrayna, Moldova Avropa İttifaqına vizasız rejime keçsələr də Ermənistan bu vizasız rejime keçmədi. Ona görə keçmədi ki, Avropa İttifaqı rəsmiləri, Avropa Komissiyası Ermənistanın vizasız rejime keçməsinlə bağlı hazır olmadığını göstərdilər və açıq şəkildə deyiblər. Hazırda da yenə də Paşinyan Avropa İttifaqı üzvlüyünə namizəd olmasını arzusunu bildirib. Amma görək Avropa Parlamentindən, Avropa Komissiyasından bu arzuya hansı münasibət var? Əslində Avropa İttifaqının rəsmilərinin bir dediyi bir dediyi buna bağlı ifadə var ki, Ermənistan siyasi, iqtisadi və təhlükəsizlik aspektlərinə görə hazırda elə vəziyyətdədir ki, bunu bir gün içində aradan qaldıra bilməz. Və bu proses mütəmadi getməlidir, təhlükə getməlidir. Ondan sonra Ermənistan Avropa İttifaqı əlaqələrində bir tutmaq olmalıdır. Bu çox ciddi siqnaldır. Söhbət Ermənistanın Rusiya ilə hərbi asılılığına, iqtisadi asılılığına və digər asıllara gedir. Digər bir məsələ var. Avropa İttifaqının, Avropa Parlamentinin deputatları da belə bir ifadə işlədirlər ki, Ermənistanın Avro inteqrasiya perspektivləri Azərbaycanla bağlı məsələlərdən çox asılıdır. Yəni, Bakı və İrəvan arasında olan hazırki münasibətlər regionda sabitlik və sosial inkişafa ciddi maneçilik törədirlər. Bu da o deməkdir ki, Ermənistanın regionda sülh müqaviləsinin, Azərbaycanla və qonşularla sülh müqaviləsinin olmayacaqsa və Rusiya ilə bağlı odaların dedikləri o asılıqlar aradan götürülməyəcəkdə bu mümkün deyil. Ona görə də hazırda bu proses yalnız viza ilə bağlı gedir ki, o da çox ağır məsələdir, o viza məsələsi aradan götürülmür.